Film təkcə yaradıcı deyil, eyni zamanda siyasi vahiddir. Hansısa bir film, hansısa bir dövrdə, hansısa bir cəmiyyətdə çəkilir və illər keçdikcə həmin film o dövrün sənədinə çevrilir. Həmin dövrdəki cəmiyyət haqqında bizə məlumat verir. Amma məsələ ondadır ki, əgər biz illər, 10 illər bundan əvvəl çəkilən filmlərə baxırıqsa, bu demək deyil ki, biz onlara həmin dövrü xatırlanan bir sənəd kimi baxırıq. Yo, biz arxivdə işlənirik. Əslində, belə deyil, tamaşaçı oturub filmə baxır. Bax, bu özü ayrıca bir tədqiq olması fenomendir. Bu fenomenin içində daha bir fenomen ondan ibarətdir ki, tamaşaçı gördüyü filmə bir də baxır. Bundan başqa, tamaşaçı dəfələrlə gördüyü, bəlkə də kadr-kadr əzbər bildiyi filmə yenə də baxır. Buna deyirlər kult filmlər. Azərbaycanların kult filmləri var. Biz bugün kult filmlərin taleyi haqqında danışmaq istəyirik. Studiyada qonağımız var. Kinoşünas, senarist Kamran Qasımov və bizim söhbətimiz əsnasında virtual olaraq Azərbaycan kinosunun tarixi adlı bir binanın memarı olan əməkdar incəsənət xadimi Aydın Kazımzadə bizə qoşulacaq. Kamran, salam. Salam, mərhəbətəsiniz. Mən birinci elə sualımı ideologiya ilə bağlı vermək istəyərdim, kino və ideologiya. Bax, tutaq ki, bugün bir gənc, 17-18 yaşlarında bir gənc oturub Axırıncı Aşırın filminə baxır. Bu deməkdir ki, həmin gənc, həmin o yeni tamaşaçı 1920-ci illərdə Azərbaycanda, Azərbaycan kəndində necə sovetləşmənin aparılmasına maraqlanır. Sizcə belədir? Bilirsiniz, yanaşma müxtəlifdir. Mən əvvəlcə qısaca deyim ki, kult filmin yaranmasına dövrün bir tələbi var. Ümumiyyətlə, onun tələbləri var. Tələblərdən də biri odur ki, insanlar elə bilin ki, hansısa bir materiala, hansısa bir məzmuna ac olmalıdırlar və o aclıq məhz tarixin müəyyən bir dövründə elə bilin ki, bir sıçrayış baş verir və bir tutaq ki, film yaranır. Məsəl üçün, həmin dövrdə bir neçə film yarana bilər. Amma sırf həmin o tamaşaçının tələbatını ödəyən, mütəmadi baxdığı film artıq tədricən kulta çevrilir. Məsələn, Sovet dövründə o qədər filmimiz var ki, tutaq ki, 50-ci illərdə götürəndə ya, məsələn, olmasın, bu olsun çəkiləndə, həmin dövrdə başqa filmlərimiz də olub. Məsələn, tutaq ki, görüş filmi olmasın, bu olsun qədər kult olmadı, ondan biri sonra çəkilmişdi. Məsəl üçün, yəni belə yanaşmalar da var. Bu mənim təbii şəxsi qənaətimdir, amma doğrudan da belədir. Yaxud da, məsələn, birinci Arşın Malalan, daha doğrusu birinci yox, üçüncü Arşın Malalan, 1945-də çəkilən bu kult film hesabı onda. Üçüncü hesabı eləyirsə, 45-də çəkilən. Amma əslində iki film çəkilib 1916 və 17-ci illərdə çəkilib. Aydındır. Heç biri qalmayıb. Əslində bu sonra ortaya çıxan fakt elə Aydın müəllim özü də bunu araşdırmışdı. 45-ci ildə çəkilən üçüncü hesabı olunur. Əgər Hollywoodda erməni rejissorunun çəkdiyini hesablasaq, ümumiyyətlə bu dördüncü hesabı olunur. Bilirsiniz, müxtəlifdir. Sözüm ondadır ki, 65-ci ildə Tofiq Tağızadənin çəkdiyi film Arşın Malalan kulta çevrilmir. Amma 45-ci ildə, deməli,
Məşhur Arşın Malalan, hansı ki Stalinin birbaşa sifarişi ilə çəkilmişdi. O film kultdur, yəni dünya səviyyəsində tanınmış filmdir. Onu kulta çevirən sizcə nə oldu? Onu, mən hesab edirəm ki, onu kulta çevirən ideologiyadır. İdeoloji məhz şəraitdir. İnsanların yönləndirilməsidir. Və bu da mən sizə bir şey deyim. Tək bizdə deyil, bütün Amerikada, Qərbdə də belədir. Burada bir balaca mübahisəli məsələ var. Məsələ ondadır ki, kultu xalq yaradır. Kultu kult xalq, nə deməkdir? Kult. Yəni ayin. Ayin, ayindir, yəni mərasimdir. Bəs mən nə deyim? Xalqa bəs qəhrəman lazımdır, özür istəyirəm. Xalqa qəhrəman lazımdır. Xalqa tutaq ki, Arşın Malalan kimi bir sevgi hekayəsi lazımdır. Bəli, xalqa bəli. Məsəl üçün lazımdır ki, tutalım, yaşlı bir kişi cavan bir qıza vurulur, daha doğrusu vurulmur. Sadəcə istəyir ki, onu özünə həyat yoldaşı eləsin, olmasın, boğulsun. Yəni bax odur da, o xalqdan gələn, yəni şər müəyyən bir cəmaatın aclığı, mən dedim ki, rəhbər ideologiya xalqın marağını nəzərə alaraq. Bəli. Aha. Bu artıq müasir bazar iqtisadiyyatının inkişaf etdiyi dövrdə buna deyirlər sosial sifariş. Bəli. Biz ona görə bu gün əgər biz bazar iqtisadiyyatının inkişaf elədiyi bir dövrdə məhz bu dövrün kinosundan danışırıqsa, bu sosial sifariş əsasında yaranan filmlərdir. Mən çox qısa İnsanlar sizin axırıncı aşırımla bağlı sualınıza çox qısa cavab verəcəyim ki, bugün baxmaq. Bilirsiniz, əgər bugün baxırsa, hansı bir cavan bir oğlan o filmə, o filmə baxır tutaq ki, dövrə görə yox, heç dövr əslində ona maraqlı da deyil. O baxır məhz oradakı ifadələrə görə. Məhz oradakı kəlmələrə görə. Bəli, bu həmin o siz dediyiniz artıq kurtlaşmadır. Yəni deyir ki, məsəl üçün baxanda filmə, baxırında deyirsən ki, məsəl üçün mənim babam da belə danışardı. Mənim tutaq ki, atam da bu sözü deyərdi. Mən yəni, belə eşitmişəm evdən. Yəni o özü ilə bir doğmalıq da. Doğmalıq. Və o doğmalıq da insanın daxil hissində, bir şey deyim də, individuallıq var. O doğma hissləri ki, biz qəbul edirik, o doğma hisslər əslində bizim üçün müqəddəsdir, yəni toxunulmazdır. Kult filmlər də odur. Yəni biz Arşın Malalan bizim üçün toxunulmazdır. Olmasın bu olsun bizim üçün tutaq ki, belə deyək ki, toxunulmazdır. Yəni tam götürəndə. Yaxud məsəl üçün bizim uzaq sahillərdə filmimiz. Yeddi oğul istərə. Söhbət ondan gedir ki, insanlarla məhz mövzu arasında bir belə deyək ki, bağlantı var. Və dünyada da bu var. Dünyada da bu var, çünki aydındır. Bu tendensiya qəbul olur. İndi mən demək istəyərdim ki, bu kult özü də nə qədər yaşansa da, bu itirilə bilər. O cəmiyyətdəki kult filmlər var, deməli o cəmiyyət mükəmməldir. Onun əlbəttə. Var, onun nəsillər arası əlaqəsi var. Nəsillər bir-birini unutmur. Amma məhz kino tarixi də bu buna xidmət edir. Əlbəttə. Onun kino tarixinin bir məqsədi də o kult filmləri qoruyub saxlamaqdır cəmiyyətdə. Azərbaycan kinosunun tarixi adında bir bayaq dediyim kimi bir bina var onun, mənə gəlir ki, memarı Aydın Kazımzadə də, Aydın Kazımzadə. Şübhəsiz ki. Bizimlə əlaqəyə girəcək. Salam Aydın müəllim, necəsiniz? Özünüzü necə hiss edirsiniz? Salam mələkim, yaxşıyam, oturmuşam evdə. Necə deyərlər, hamı kimi, yaşlı adamlar kimi. Və baxıram televiziyaya ki, nə yaxşı ki, bizim ölkəmiz hər şeydə qabağa düşdü və bu işdə də qabağa düşdü və tezliklə yağın ki, bu sorulub götürüləcək bizim ölkəmizdən və biz də gedəcəyik öz işimizin dalıyacaq. Aydın müəllim, Azərbaycan kino tarixinin yaşını müəyyən etmək kimi çətin bir vəzifənin öhdəsindən necə gəldi? Bu barədə danışın. 63-cü ildə mən kinoya gələndən sonra təxminən 66-cı ildə məsələni qaldırmaq istədim, amma mənə imkan vermədilər. Niyyət və milyonlar səltənətində bizim inqilabdan əvvəl çəkilmiş iki seriyalı böyük filmimiz olub. Özü də İbrahim bəy Musabəyevun əsəri əsasında. Yəni bizim belə bir filmimiz olub, 1915-ci ildə çəkilib əslində. Amma alimlər onu qələmə verirdilər 16-cı ildə. 16-cı ildə, 66-cı il, deməli 50 illiyi tamam olurdu bunun. Amma onda, o vaxtı mənə imkan vermədilər. Dilər ki, sən hara, tarix hara, ged işinlə məşğul ol günə. Hətta mənə belə bir göstəriş verən də oldu. Nəhayət ki, 76-cı ildə artıq Azərbaycan kinosunun 60 illiyi qeyd olunan ərəfədə, yəni qeyd olunmayacaqdı. Sadəcə olaraq, yəni vaxt yaxınlaşırdı. Onda mən həmən alim yoldaşla bir yerdə ittifaq, bizim kinematografçılar ittifaqı, kino studiyanın direktorunu,
Bunları ham bir topladık bizim kino komitəsinin sədri Məmməd Qurbanovun yanına və mən bu məsələləri orada açdım. Açdım və böyük məmnuniyyətlə Məmməd Qurbanov bizim komitənin sədri göstəriş verdi ki, bir arayış hazırlayaq və o arayış getdi çıxdı o vaxtı mərkəzi komitəyə. Mərkəzi komitədə də birinci katib bizim ümumili liderimiz Heydər Əliyev idi. Və o görən kimi bu arayışı bu mart ayında olub. 76-cı ildə dedi gecikmişik. Biz gəl bunu dekabr ayında bu 60 illiyi keçirdik. Qoy bütün SSR-i görsün ki Azərbaycan sivilizasiyalı ölkə olub. Azərbaycanın inqilabdan əvvəl də kinosu olub. Bax bu onun sözləri idi ki Məmməd Qurbanov sonra ikinci dəfə bizi yığanda bax bunları bizə çatdırdı. Mən çox sevindim və başladım öz təqiqat işlərimi dərizə artırmağa. Bilirsiniz, artıra-artıra bu işləri mənim oldu ki, bizim kinomuzun tarixi heç də 1916-cı il döyür. Hətta biz o vaxtı 76-cı ildə Heydər Əliyev təsdiq elədi 76-cı ildə, yəni kinomuzun tarixini, yəni 16-cı ildən başlayır bu. Və nəhayət ki, Azərbaycan müstəqillik əldə elədi. Və hamımız üçün bu böyük bir xoşbağlı oldu ki, biz bu günü gördük, bizim nəsil bu günü gördü və orada mən artıq hazır şəkildə ortaya çıxartdım ki, bizim kinomuzun tarixi heç 1916-da döyür, əslində 15-ci ildə çəkili bu neft milyonlar səltənətində, çünki bu sonraki işlər, arxiv sənədlər onu göstərdi. Və bizim kinomuzun tarixi 1898-ci ildir. Və burada gəlib vaxtı ilə işləmiş Aleksandr Mixailoviç Mişon, nətər ki, onu qələmə verirdilər. Fransızdır bu, mən də elə bilirdim fransızdır. Və sonra arxiv sənədləri ilə aşkar elədim ki, bu heç də fransız döyür, bu palyaqdır. Sadəcə olaraq bunun atası öz arvadının, deməli, soyadını götürüb, onun arvadı fransız olub, ona görə də Mişon o soyadı oradan gəlir. Xarkovda doğulmuş bir insandır bu və sonra gəlib 25 ildən artıq bu Bakıda yaşadı, Bakıda böyük işlər gördü və kinomuzun tarixini də yaratdı. Aydın müəllim, biz bax studiyada oturmuşuq, kult filmləri haqqında danışırıq. Bu filmləri bizim tariximizde qoruyub saxlamaq lazım. Yeni gələn nəsillər onu itirə bilər. Bunun üçün siz tərəfdən olduqca maraqlı işlər görünür. Daha nələr eləmək lazımdır? Buyurun Aydın müəllim. Kinomuzun tarixinin özünün təbliği bu dəqiqə çox vacibdir. Çox vacib, sadəcə olaraq biz hər il avqustun 2-si Azərbaycan kinosu gününü keçirdirik. Və onu ulu öndərimiz təsdiq elədi öz sərəncamı ilə. Amma bu azdır. İldə bir dəfə bayramın keçirilməsi. Eyni zamanda bu il ərzində onun təbliği ilə görək biz məşğul olaq. Çünki dünyanın başqa ölkələrinə baxsaq, biz birincilər sırasında olmuşuq. Kinonun yaranması nöqtəyi nəzərindən. Ona görə də bu bizə böyük şans verir ki, biz Azərbaycanın və doğrudan da onu öndərdim işə sivilizasiya bir ölkə olması haqqında bütün dünyaya car çəkə bilək. Bu bir tərəfi. İkinci tərəf, çəkilmiş filmlər. Mən bir günlər çox təəssüf ilə qeyd eləmək istəyirəm ki, bizim yaşlı nəsil, bir də orta nəsil, həmişə deyirlər ki, əvvəlki filmlər çox gözəl idi və əvvəlki filmlərə dönə-dönə baxırlar. Amma indi gəlin görək, o təriflənmiş bu filmlərə gənclər baxır ya yox? Çox az miqdarda. Bilirsiniz, çünki bu filmlərin təbliği bu dəqiqə elə bir vəziyyətdədir ki, yəni demək olar ki, təbliğ olunmur. Çünki kanallar çoxdur, televiziya kanalları, kinoteatrlar azdır, ikinci tərəfdən reklam yoxdur. Reklam olmayan yerdə təbliğat ola bilməz. Yadıma gəlir, Sovet vaxtında qəzetlərdə kinoteatrların repertuarı gedirdi. Sonra bir televiziyamız var idi, Azərbaycan televiziyası, onun da proqramı var idi.
hər həftəli proqram, hansı ki, hansı filmlər həftə ərzində ekranlarda göstəriləcək. İndi ancaq təsadüfdən təsadüfə kanalı çevirəndə tuta bilərsən ki, hansı film, deməli, baxa bilərsən, hansı filmə baxa bilərsən. Çox sağ olun, çox sağ olun, Aydın müəllim. Sağ olun, çox sağ olun. Bir balaca biz elə bir səyahət elədik öz tariximizə. Bu tarix olmasa, onun içərisində heç kult filmlər də olmaz. Bugün, bax, biz o köhnə filmlərin elə bir qayğısındayıq bugün. Onların gələcəyi varmı, Kamran müəllim, sizin fikrinizcə? Yəni, yeni gələn nəsillərdə onlara maraq azalmayacaq mı? Bilirsiniz, hansısa bir nəticəni gözləmək, bu biraz, necə istədiyim, çətin olar. Çünki təbliğat deyəndə, bu ilk növbədə sistemli şəkildə həyata keçirilir. Mütəmadi olaraq, tutaq ki, Mədəniyyət Nazirliyi tərəfindən, Dövlət Film Fondu tərəfindən müəyyən tədbirlər təbii ki, görülür. Özəl şirkətlər də, özəl platformalar da Azərbaycan filmlərini təbliğ eləyirlər. Bu prinsip tək bizdə deyil, dünyada da var. Məsələn, Amerikada böyük bir kino fondu var. Onlar köhnə filmləri bərpa eləyirlər. Onlar köhnə filmlər haqqında broşurlar çap eləyir. İndi daha çox elektron şəkildə hazırlayırlar. İnformasiyalar, araşdırmalar aparırlar film fond səviyyəsində və həmin filmləri yeni nəsillərə çatdırırlar. Niyə üçün çatdırırlar? Yəni, tutaq ki, uşaq vaxtı kimsə qərarı alır ki, böyüyəndə rejissor olacaq, aktor olacaq. Amma təbii ki, onlara tarix, onlara baza öyrədilməlidir, baza göstərilməlidir. Ola bilər, yenə də deyirəm ki, bu bəlkə bir ötəri hissdir. Tutaq ki, olmaya bilər adam kino rejissor, aktor və digər peşə sahibi. Amma bu təbliğat bütün hallarda aparılır. Mən sizə deyim ki, dünyada da aparılır. Sadəcə problem ondadır ki, müasir texnologiyalar, müasir qadjetlər, informasiya bolluğu sadəcə olaraq klassik yönə bir balaca marağı azaldır. Bu da təbii bir haldır. Lakin burada təbliğatın çox böyük bir rolu var. Və bu təbliğat da, yenə də mən deyirəm, təkcə tutaq ki, tədbirlər filan deyil, filmlərin nümayişi. Məsəl üçün, filmlər tutaq ki, belə deyim də, hazırda bir çox platformalarda Azərbaycanda filmlər nümayiş etdirilir. Azərbaycanın klasik filmlərindən tutmuş, müasir filmlərinə qədər. Bu bir. İkinci bir məsələ, çox vacib olan bir məqamı mən istəyirəm sizə deyim ki, baxın, biz həmişə deyirik, bax siz də qeyd elədiniz ki, nostalgiya ilə ki, o dövrdə başqa cür idi filmlər, onlar bizə hansısa bir məsələni, sadəcə o dövrdə o yaddaşa hopan oydu ki, informasiya texnologiyalarının bolluğu o qədər çox deyildi. Və ona görə də çıxan hər hansı bir məhsul, əgər damarı tuturdusa, tamaşaçının zövqünü tuturdusa, o artıq tamaşaçı üçün bir növ göstəricəyə çevrilirdi ekranda. Məsələn, mən sizə bir şey deyim ki, tutaq ki, Uşaqlığın son gecəsi filmini götürək də, 70-ci illər filan. Məsəl üçün, mənim atam həmişə baxanda deyirdi ki, ya başqa filmlərə baxanda deyirdi ki, hə, biz uşaq vaxtı, məsəl üçün, cavan vaxtı gedirdik, bulvarda o saat fışqası var idi, yaxud da ki, bu kişə bax, Sovet metrosunun qabağı idi. Yəni ki, xatırlayırdı o dövrü siz dediyiniz kimi. Həmişə də o vaxtı deyirdi baxanda müəyyən filmlərə. Çünki informasiya ora yönlənmişdi. Vahid informasiya. Mənbəyi idi o. Bilirsiniz, o artıq yaddaşdaydı. Bax, indi də elə biz, məsəl üçün, niyə elə deyirik? Tutaq ki, 2000-ci illərin əvvəlində bizim oxuduğumuz təhsil illəri də, biz hansısa bir videonu indi görürük o illəri əhatə eləyən, özümüz müəttəq qalırıq və ona, necə deyim, böyük həsrətlə baxırıq, böyük maraqla baxırıq. Sadəcə filmlərin təbliği nə üçün vacibdir? Təkcə söhbət, siz bayaq sıx çıxışın əvvəndə çox yaxşı qeyd elədiniz, yaradıcı proses deyil bu. Ki, filmdir, çəkilibdir, bədii filmdir, məsəl üçün, tutaq ki... Əsas odur ki, çəkildi, vəz salam. Bəli, amma mən incə bir məqama gəlmək istəyirəm ki, tutaq ki, elə Arşın Mal alanda, hə, götürdü o xurcunu, getdi, Arşın Malı satdı və orada da tanış oldu, o qızı sevdi. Yəni, bu, tamaşaçının qəlbinə yaxındır da, amma o bir tərəfdən də, axı, bu bir dövrdür. Biz hansı dövrü görürük o dövrdə? Üzeyir bəyin... Tutaq ki, yaşadığı devri görürük 10-cu illəri. Ha vaxt ki, Arşın Mal alan musiqilik operettasını yazdı. Yəni ki,
biz görürük 10-cu illər, Xalq Cumhuriyyətinin də hətta yaranmasına qədər olan bir dövrü görürük. O dövrün Bakısını görürük. O dövrün insanlarının, belə deyək də sizə, psixologiyasını, təfəkkürünü görürük. Və gəlib çıxırıq nəyə? Tarixi zaman kəsiyinə. Yəni, kult tarixi zaman kəsiyi ilə sinxondur. Kult tarixi zaman kəsiyinin elə bilin ki, aynasıdır. Çox gözəl, çox gözəl. O tarixi zamanı kult göstərirsə, şaşırsınız, o göstərir. Məsələ burasındadır ki, biz Sovet dövründə çəkilmiş filmlərimizə, mən bunu həmişə demişəm, istər tarixi filmlərimiz olsun, istər kulta çevrilmiş filmlərimiz olsun, biz onlara bugün ideologiya kimi şübhəsiz ki, razılaşarsınız, baxmırıq. Çünki o vaxtı ixtisar edirdi ideologiyanın beynimizdə, filmə baxa-baxa. Bəli, çünki hətta 1956-cı da çəkilmiş konkret, tutaq ki, olmasın bu olsun filmində də göstərmək istəyirdilər ki, görürsünüz ki, Sovet hakimiyyəti gələnə qədər bu cür cahillik, bu cür biabırçılıq, bu cür münasibətlər var idi. Qızlar təhsilə getmirdi. Belə insanlar var idi, demək, Məşədi baş kimi. Güclə ərə verirdilər. Bəli, güclə ərə verirdilər. Qadın hüquqsuzluğu formalaşmışdı. Amma görürsünüz ki, məsələn, tutaq ki, Sovet hakimiyyəti qurulandan sonra vəziyyət tamam başqa oldu. Bu təbliğat ideyalı oldu. Məsəl üçün, Üzeyir Acıbəyovun məsəl üçün götürəkdi həyatını. Onun haqqında çox gözəl bir film var. Bizim böyük yazıçımız Anar çəkib, demək, Böyük Ömrün akordları, Üzeyir Ömür, iki adı var o filmin. Məsələn, orada biz Üzeyir Acıbəyovu necə göstərmişik? Yəni, belə deyək, onun yaradıcılığı filan, amma heç demə, onun, məsəl üçün, ölümünün səbəbkarı bir həkim imiş, erməni həkimi. Amma biz onu ekranda göstərməmişik. Biz onu ekranda göstərə bilməmişik həmin dövrdə. Ki, səhv müalicə nəticəsində adam, yəni insan sadəcə olaraq bir neçə il ərzində həyatdan gedir. Yəni, ölümə doğru gedir. Amma biz onu verə bilməmişik təbii ki, verə də bilməzdik. Bəlkə də lazım deyildi. Yox, yəni bilirsiniz niyə, sözümün canı qüvvət ondadır ki, xırdalamaq olardı. Və harada ki, ideologiya yavaş-yavaş Ezopun, elə bilin ki, alt qatına keçir. Yəni bizim rejissorlarımız da Sovet vaxtı faktiki olaraq Ezop dilindən çox istifadə edir. Bəli, bəli, Ezop dilindən çox istifadə edirdilər ki, qaçsınlar o Sovet diktəsindən. Gələcəyə hesablanmışdı bunlar hamısı. Arif Babayevdə də bu var, İçəri şəhərin sökülməsi motivləri, Hüseyin Seyisadədə də var. Və o Ezop dilindən... Biz onu oxuya bilirik. Bəli, o işarələr sistemi var da kinoda, simiotika. Biz o işarələr sisteminə getdikcə görürük ki, Sovet dövründə çəkilmiş filmlərimizin əslində bir alt qatı var. İndi biz açıraq bu məsələni, olmasın, bu olsun da bu məsələlər var. Amma əslində belə də olub faktiki olaraq. Düzdür. Zamanı göstərib. Kəmran mənim, çox sağ olun. Bu bizim sonuncu söhbətimiz deyil. Gələcək söhbətlərimizdə də buna qayıdacağı. Bu çox vacib mövzudur. Aydın mənimdən də əlaqə saxlayacaq. Çox istəyərdim ki, Aydın mənim virtual yox, elə real şəkildə və burada olsun. Və bugün olduqca maraqlı söhbətlər oldu. Aydın müəllim göstərdi ki, ekskursiya elədim. Kino tarixi uğrunda da, tariximiz uğrunda vuruşmalıyıq. Sovet İttifaqı bugün yoxdur. Sovet nəzarəti bizim üzərimizdə yoxdur. Amma yenə də tariximiz uğrunda biz vuruşmalıyıq. Bizim qarşımızda düşmən var. Hər şey öz adına çıxarılır. Bax, onun uğrunda bizim gələcək nəsildə vuruşacaq və bu vuruşmada çox əlinin altında güclü sənədlər olsa, onlardan, o sənədlərdən biri də bizim milli kinomuzdur. Mən təşəkkür edirəm. Çox sağ olun. Studiyaya gəldiyinizə görə. Sağ olun. Sağ olun.